Aynı olur kardeşler, yoksa yok. Yaxşı. Dönürəm bu misallardan sonra məsələyə. Həddi buluğa çatmayan bir uşaqla vəlisi icazə verəndən sonra əqd oxunu filan kişinin halalıdır, o onu cinsi əlaqə olmadan başqa ləzzətlər ala bilər, özü özlüyündə İmam Xümeynidir, caizdir. İndi oxuyacağım da misal olaraq İmam Xümeynini Təhrir vəsilədə bəli, südənlər qız uşağına evlənmək icazəsini verib. İnkar da eləmir, müştehiddir, fəsvanı verir, özü bilər, öz istinbatıdır. Diqqət edin, məsələni oxuyun. Təhrir vəsilə 2-ci cild səhifə 241-də Kitab-ı Nikah, Nikah kitabı 12-ci məsələ. Məsələdə nə bu? Kəlləms bi şəhvə, şəhvətlə toxunmaq, və dam qucaqlamaq, və təfqir və təfqiz, onu məclisdən sonra izah edirəm, onu məclisdən sonra izah edirəm, onu məclisdən sonra izah edirəm, və la bəsə bihə həttə firradiyyə. Bu qeyd olunan ləzzət növləri südəmər qız uşağı ilə də olsa eybi yoxdur. İmam Xümeyninin nəzərində ağanın fətvasıdır, ehtiramla yanaşırıq,